Deməli dostlar, hər hansı bir müştəri, klient kompüter internetə qoşulmaq istəyəndə bir deməli request göndərəndə əlbəttə ki qoşulur bizim bu internal DNS serverimizə. Düzdürmü? O qoşulur bizim internal DNS serverimizə. Və həmin bu internal DNS server əgər hansı bir sayt barəsində, hansı serverlər barəsində həmin server məlumatı varsa, ona cavab olaraq cavab göndərir. Əlbəttə ki, bu bura müraciət göndərir. Bu server də bura cavab göndərir. Buna deyirlər recursive query, yəni rekursiv sorğu. Bu, yəni bu kompüter rekursiv sorğu göndərir bura. Sorğu göndərir ki, mənə hansı sayt barəsində, yəni IP barəsində məlumat ver, DNS server barəsində məlumat ver. Və hər bir sorğu bura göndərdi, sorğu buna qayıdır. Bu yenə də başqa sorğu göndərdi, o biri sorğu da buna qayıdır. Buna deyirlər rekursiv sorğu. Amma əgər bu serverdə hansı bir server barəsində məlumat yoxdursa, məsəl üçün mən google.com-a daxil olmaq istəyirəm və bu serverdə həmin google.com-u idarə edən DNS serverlə barəsində məlumat yoxdur. Bu nə edir? Bu əlbəttə ki, deməli, əgər biz burada forwarder qeyd eləmişiksə, hansı bir serveri forwarder kimi qeyd eləmişiksə, misal server buna müraciəti göndərir, sorğunu göndərir və bundan həmin məlumatları almaq istəyir. Və conditional forwarder varsa, o biri serverdən sorğu göndərir. Amma sizə bir şey deyim. Əslində bu serverdə nə forwarder, nə də recursive, yəni conditional forwarder burada olmasa, yəni buna heç biri olmasa, yenə də bu server DNS-ləri rahatlıqla tapa biləcək. Okay. Yəni bayaq biz forwarder yaratmışdıq. Conditional forwarder yaratmış. Onları rahatlıqla silə bilərik. Yenə də bu kompüter buna bu serverə müraciət edəndə bu server yenə də buna cavab göndərəcək. Hansı hər bir saytı tapıb ona cavab göndərəcək. Nəyə görə? Ona görə ki, bu server əgər onda məlumat yoxdursa, forwarder də yoxdursa, conditional forwarder də yoxdursa, bu server birbaşa qoşulacaq root serverə. Root serverləri vardı internetdə. Fərqli-fərqli root serverləri var. Yəni ana serverlər, əsas serverlər, əsas name serverlər. Onlarda ümumi məlumatlar yerləşir. Bütün DNS serverlər barəsində məlumatlar yerləşir o serverlərdə. Və bu bizim bir server qoşulur o serverlərdən birinə. Misal üçün mən bura bir sorğu göndərdim ki, mənə google.com saytın deməli IP-sini göndər. Bu serverdə bu məlumat yoxdur. Deməli forwarder də yoxdur, nə bilim conditional forwarder də bunda yoxdur. Bu nə edir? Qoşulur birbaşa root serverə, root serverin birinə. Okay, və bundan soruşur ki, mənə deyir bu google.com domenin, bu domeni idarə edən serverin IP-si lazımdır. Bu root serverlər özləri araşdırır və görür ki, aha, bəzi, yəni com domeni, edu-du, nə bilim fərqli-fərqli domenlərdə, az domeni fərq etməz. Bu domenləri idarə edən hansı bir serverlər var. Buna deyirlər authoritative serverlər. Authoritative server. Bu server deyir ki, mən bilirəm, bu serverləri tanıyıram və bu serverlərdən biri budur. Bunun IP-si də budur. Buna müraciət et. Yəni bu buna root server cavab göndərir ki, mən bilirəm hansı serverdən soruşa bilərsən, məlumatları ala bilərsən. O serverdən soruş. Həmin bunun IP-sini göndərir. Bu servisə deyir OK. Təşəkkürlər. Bunu bir dənə sorğu göndərir. Və bu serverdən soruşur ki, deyir ki, mənə deyiblər ki, yəni mən Lori dilində sizə danışıram da, mənə deyiblər ki, sən bilərsən ki, bu google.com-u mən hardan tapım? Bu google.com-un IP-sini hardan tapım? Bu server yoxlayır, deyir ki, hə, mən bilirəm ki, məsəl üçün bir server var. O microsoft.com-un idarə edir və google.com-u idarə edir, məsəl üçün. Və sənə o serverin IP-sini göndərə bilərəm. Cavab olaraq göndərir buna. Bu bizim server artıq bu serverə qoşulur, DNS serverə və həmin google.com hansı bir serverdədir də, misal üçün, düzdürmü? Onun IP-sini öyrənib geri qaytarır. Həmin IP-ni də bu server bizə geri qaytarır və biz artıq həmin veb saytı qoşuluruq. Və bu sorğular var, bu serverdən, bu serverdən, bu serverlər arasında sorğular var. Bunu artıq deyirlər iterativ sorğular. İterativ, yəni bu server birbaşa birinə müraciət edib ona cavabı almır. Fərqli-fərqli serverlərdən cavab alır. Buna cavab verir, o cavab verir, ondan sonra bundan soruşur, bundan soruşur və s. Okey? İndi siz soruşa bilərsiniz ki, bu server
bu root serverlərə necə qoşulsun? Hardan xəbəri olsun bu serverlər? Çıxış necə alsın bu serverlərə? Həmən bu serverlər barəsində məlumatlar default olaraq serverin özündə var. Bir fayl var, DNS cache adlı fayl. Həmən bütün bu root serverlər barəsində məlumatlar həmən bu serverin faylında yerləşir. Default olaraq siz əməliyyat sistemini qurdunuz, DNS aktivləşdirdiniz, rolünü yüklədiniz, OK. Və salam, sizdə artıq bu fayllar, bu fayl var. Həmən bunu fayllara deyirlər root hints. Root, bu rootların hint. Hint deməkdir ipucu da, yəni ipucu kimi fayldır. Yəni root serverlər barəsində, yəni ana serverlər barəsində məlumat verən fayldır. Okey, okay, siz deyə bilərsiniz ki, yaxşı, nəyə görə biz keçən dərslərdə boşu-boşuna oturub orada nə bilim, forwarder yaradırıq, conditional forwarder yaradırıq. Də, bu serverlə tapır da, də, bunun, bu dost bu bura var da, düzdürmə, nəyə görə biz orada forwarder, conditional forwarder yaradırıq? Mən sizə deyim, forwarderlər və conditional forwarderlər. Biz o zaman yaradırıq ki, biz konkret qeyd eləmək istəyirik. Hansı server bizə, bizim forwarder olsun. Yəni buna axı trafik gedir, buna axı zaman gedir, buna vaxt gedir axı. Bu server hər dəfə qoşulur root serverlərə, hər dəfə onlardan araşdırır bir-bir. Hardadır, hardadır mənim bu Google serverim. Forwarder isə sizə birbaşa yönəldir. Sizə hansı bir server var konkret? Yönəldir birbaşa o serverə. Daha yaxın bir serverə. Ya da nə bilmə, elə bir serverə ki, sizə çox çox istifadə olunan serverə, sizin şirkət o serveri çox istifadə edir, hansı bir saytları və s. Siz ona yönəldirsiniz ki, həmən server idarə etsin, sizin işlərinizi tezləşdirsin. Amma conditional forwarder o lap aydın məsələdir ki, siz konkret bilirsiniz hansı saytla işləyirsiniz, misal üçün IT1.az və o saytı idarə edən onun authoritative DNS serverini ayrıca qeyd edirsiniz ki, daha tez o sayta müraciət edəyirsiniz, daha tez o saytdan məlumat ala biləsiniz. Yəni, bu da, iş prosesi daha tezləşdirmək üçündür. Root hint isə, ümumiyyətlə, serverin, konkret serverin məlumatı yoxdursa, server artıq bilmir hansı bir sayta necə qoşulsun, onda o məcbur olur öz root hintinə müraciət etsin, həmən fayla müraciət etsin, həmən fayldan root serverlərin IP-lərini öyrənib, onlardan artıq soruşsun ki, mən hara necə qoşula bilim? Yəni, hansı DNS serverdən mənə lazım olan IP-ni ala bilim. Okey? Və root hintin özünü siz burada görə bilərsiniz. Baxın, fayl özü buradadır. Baxın, burada ZPC Windows System 32-də DNS adlı qovluq var. DNS. Burada görürsünüz, cache DNS adlı fayl var. 4 kilobayt həcmi. Bunu bir klik eləyək, notepad-də bunu açaq. Always bir dəqiqə OK açdım bunu notepad-da baxın, bura aşağı yönəldirəm görürsünüz, artıq burada həmən root serverlərin NS-ləri yazılıb name serverləri, görürsünüz root server, bu biridir bu onun IP-sidir görürsünüz, R-record-dir bu onun IPv4-dir bu da IPv6-dir 2 IP-si vardı hər serverin 4-cü versiya və 6-cı versiya. Bu 2-ci root serverdir. Görürsünüz, A gedir bu, bu gedir B, C, D, E. Görürsünüz, bir neçə root serverlər var. Amma bunlardan birini istifadə edir də o, qoşulur. Bəzi bir neçəsini də istifadə edə bilər. Bu faylı siz redaktə edə bilərsiniz buradan, sarıhatdıqca. Əlavə edə bilərsiniz, nəyisə silə bilərsiniz. Bundan əlavə, buradan da siz onu redaktə edə bilərsiniz. Həmən root hintləri. DNS-ə daxil olsaq, burada görürsünüz, root hints var. Bura daxil olanda biz buradan da həmin root hintləri idarə edə bilirik. Misal üçün, bizə bunların çoxu lazım deyil. Götürürüm bunu, silirik. Silirik bəzi root hintləri. Sildim, saxladım özümə ikisini, kifayətdir. Okey. Sonra, bizdə bir script faylı da var. Adı, deməli, necə gedir bunun? Scripts root hints. Root hints. Misal üçün, biz test root hinti əlavə edə bilərik. Add DNS server root hint, server1test.com, o da onun IP-si də elə bilir ki. Elə bilir ki, bunu biz əlavə edirik. Komanda işə salıram və test üçün mən sizə göstərmək istəyirəm sadəcə. Daxil olaraq bura, bunu eləyirik refresh, daxil olaraq root hintsə və görürsünüz, test1.com burada peyda oldu. Əla, indi mən bunu buradan silirəm. Sonra bizdə nə var?
İndi biz gəlin rootkit-ləri istifadə eləmək üçün əlbəttə ki, biz forwarderləri hamısını yığışdırmalıyıq. Forwarderləri, conditional forwarderləri hamısını sevirdən yığışdırmalıyıq. Bizdə bilirsiniz ki, forwarderlər var. Görürsünüz, burada forwarder var. Bu forwarder misal üçün biz yığışdırırıq bu komandadan. Remove DNS forwarder 8888 yes. Bura daxil olaraq görürük ki, burada da əlbəttə ki, bunu bir dənə refresh silindi və conditional forwarderləri buradan yığışdırırıq. Bunlar hamısını biz yığışdırmalıyıq. OK, bax ancaq bu zaman nə müraciətlər gələcəcə bu serverə, artıq bu serverdə heç bir forwarder ilə conditional forwarder olmadığını görə müraciətlər artıq rootkit faylından istifadə olunacaq və root serverlərə müraciət olunacaq server tərəfindən. Amma mütləq biz keşləri də silməliyik. Show DNS server cache. Misal üçün burada keşlər var. Bunu clear DNS server cache-də bunu silirik. Yes. Sonra IP config display DNS, əlbəttə ki bu komanda heç nə burada yoxdur. Amma sizə bir şey deyim. Görürsüz, burada komanda var idi. IP config flash DNS var idi komandası. Amma bu komanda istifadə etmək olar. Clear DNS client cache. Bu elə IP config flash DNS komandasının analoqudur. Onu işə salaram, bomboşdur, sildim. Okey, indi hal-hazırda bizim elə bir ki server, serverdə heç bir forwarderlər yoxdur və mən indi müştəri kimi ya da serverin özündən hansı Google saytına daxil olmaq istəsəm, server avtomatik məni yönəldəcək, başlayacaq Google axtarmağa. Okey, yəni rootkit-i istifadə edəcək. Rootkit-i istifadə edərək, bunu rootkit faylını buradakı faylı istifadə edərək server artıq qoşulacaq root serverlərdən birinə. Məndə artıq orada gördüyünüz kimi siyahıda 2 root server saxlamışam. Onlardan birinə qoşulacaq, ondan soruşacaq, o root server bunu yönəldəcək bu serverə, buradan da o bir serverə və s. Axı Google-ı tapana kimi. Okey, bunun üçün mütləq keşləri buradan silməlisiniz. Əlbəttə ki, bunu əmin olmaq üçün ki, hər şey işləyir, biz Wireshark proqramını işə salmalıyıq. Bu nick 1. Burada yazıram DNS. Okey. İndi gəlin yoxlayaq. Baxın, adi pinglə. Götürür pingi. Google.com-a ping veririk. Gördünüz, biraz vaxt elə bir ki, çox getdi. Fikirləriniz bir saniyə, elə bir ki, gecikmə oldu. Okey, indi girir Wireshark-a və bunu stop eləyirik. Stop eləyirik və adətən ən axırda olur bizim request. Request ən axırı hissədə olur. Biz buradan indi baxmalıyıq. Bir dəqiqə. Aha, yox, elə bu bura düşüb. Request gəlib. Baxın. Bax, bu source, yəni mənbə, mənim serverimin IP-sidir. Görürsünüz, buradan request gəlib Google-a daxil olmaq üçün, Google-a tapmaq üçün. Mən kimdən soruşdum? Destination, yəni təyinat nöqtəsi, təyinat yeri. Hansı serverdən mən soruşdum ki, yəni mən müştəri kimi Google-a daxil olmaq istəyirəm və mənim bu serverim hansı DNS serverlərdən birinə, yəni root serverlərinə müraciət etməlidir ki, soruşsun ki, Google-a mən necə daxil ola bilərəm? Google-un IP-sini, serverin IP-sini necə tapa bilərəm? Bu IP isə 198.41.04-dir. Bundan ilk dəfə soruşdu. Yəni, elə bil ki, bu serverdən soruşdu. Bu server qoşuldu, buna bundan soruşdu. Faylında baxdı, həmin IP-ni gördü, ondan soruşdu. İndi gəlin, əmin olaq ki, həmin IP-di yoxsa yox. 198.41.04. Gəlin, bura daxil olaq. DNS. Rootkit. Baxın, 198.41.04 ünvanı. Görürsünüz, bax, budur. Rootkit-lərdən biridir. Yəni, rootkit-lər yazısındakı serverlərdən birincisidir. Bizim root serverimiz. Görürsünüz, ona görə bu, o saat bu fayla baxdı. Özündə yoxdur axı məlumat. Hansı DNS-ə müraciət etsin. Baxdı öz faylına, tapdı bunu, buna müraciət etdi ki, bundan soruşdu ki, hanı google.com saytının serverinin IP-si. Okey? Və bura daxil olsa, aşağıda görürsünüz, burada hissələr var. Daxil olsa
Biz burada lap aşağıda görürük queries, yəni sorğular. Sorğular bölməsində görürük ki, bu server ondan soruşdu. Google.com hardadır? Okay. Bu paketin nömrəsidir. Bax, sol tərəfdə görürsünüz paketlərin nömrəsidir. 1083, 84, 85 ardıcıllıqla gedir də bunlar. Deməli 83-cü paketdə bu ondan soruşdu. Həmin serverdən soruşdu ki, Google.com-un IP-sini mənə göndər. Aşağıda fikir verirsiniz nə yazılıb? Response, yəni cavab. Cavab bu paket nömrə, bu paket altındadır. Yəni cavab 1084 paketinin altındadır. Yəni o serverdən cavab gəlir. Fikir verirsiniz, həmin bayaq biz müraciət etdiyimiz server, yəni bura source idi, yəni mənbə, burada təyinat nöqtəsi. İndi isə əksinə mənbə bura oldu, yəni buradan, bu serverdən bizə, bizim bu serverimizə buna cavab gəldi. Daxil olur bura. Və burada yeni bir menyu çıxdı. Authorized Name Servers. Yəni, bu server bizə deyir ki, bu server 04 root server bizə deyir ki, həmən o Google authorizovanı serverləri, authoritative serverləri, cavabdeyi serverləri bunlardır. Mən baxıram siyahıda hansı serverlərdir. Mənə bu serverlərin siyahısını göstərir. GTLD, server.net, nə bilim, nə, bunları görürsünüz. Həmən serverlər deyir, bunlara müraciət edir. Bunlardan soruş. Və aşağıda burada var additional records. Additional record-ı mən açanda həmən bu serverlərin bayaq yuxarıda qeyd olunmuş bu serverlərin IP-lərini görürəm. 192, 12, 94, 30, 90, 33, 14. Görürsünüz, burada çoxlu sayda serverlər var. Yəni, mənim serverim, yəni bu, artıq bu server mənə dedi ki, buna dedi ki, bax, bu serverə müraciət et. Bu serverdə, məndə bu şəkildə bir serverdə, amma orada görürsünüz, bir neçə IP-də, yəni bir neçə serverdə, onlardan birinə müraciət et. Bu serverdə indi bunların birinə müraciət etməlidir. Okey, de bunların birinə. Okey. Lap aşağı biz versək görürsünüz. Request yenə mən göndərirəm. Mənim kompüterim yenə də request, sorğu göndərir. Request, yox bu 83-də idi. Yox bu köhnə requestdir. Gəlin belə eləyək. Gələk bura. Görürsünüz, baxın bu. Fikir verin. Bax burada, bu paketdə. Mənim serverim artıq bu IP-lərdən birinə sorğu göndərir. Baxın, hansı IP-lər idi? 83, 192, 55, 83, 30. 192, haradadır bu? Baxın, bax bu IP-yə sorğu göndərir. Baxın, 192, 55, 83, 30. Okey, bunlardan birini tapdı və bunu artıq mənim serverim buna artıq müraciət edir ki, deyir ki, mənə Google barəsində məlumat ver. IP-sin, serverin IP-sin göndər. Görürsünüz, queries Google yazılıb. Okey. Artıq bundan soruşdu. Və bu, həmən bu serverdən, artıq bu ikinci serverdən bizə cavab gəldi ki, baxın nə gəldi, gəlin buna baxaq. Bu serverdən additional record cavab gəldi ki, fikir verirsiniz, buradan artıq bu serverdən bizə cavab gəldi ki, Google authoritative serverləri artıq bunlardır. Görürsünüz, ucu biz Google-a yaxınlaşdıq. Google NS-larını tapdıq. NS2, Google.com, NS1, NS3, NS4. Bu server bizə bu ailədə məlumat verdi və həmən serverlərin IP-lərini bizə qeyd elədi. 216-dan başlayan IP-lərdir. Deyir, o serverlərdən soruş. Biz də artıq deyirik, OK. Həmən o IP-lərdən birinə müraciət edirik. Görürsünüz, 216-dan başlayan IP-lərdən biridir. Baxın, bu IP-lər neçədir? 38, 10. Baxın, bu IP-yə biz müraciət edəcəyik indi. Bax, burada. Müraciət edirik və deyirik ki, bizə Google-un serverinin IP-sini göndər. Və artıq bu IP-dən bizə cavab gəlir. IP-dən bizə cavab gəlir və o cavabda artıq biz cavabımızı alırıq. Konkret cavabımızı alırıq ki, answer, görürsünüz, answer. Google.com həmən serverin IP-si 172, 217, 169, 132-dir. Və salam, qardaş, bu IP onundur. Və salam. Yəni, mən, görürsünüz, bu burada Google-a aid, burada başqa məlumatlardır artıq. Yəni, mən artıq, mənə bu IP verəndən sonra bu server mənə, yəni bu server, axırıncı server mənə Google-un IP-sini verdi və artıq Google-un ardısı serveri var. Mən artıq onun IP-sini bilirəm. Və salam, mən yönəldirəm mənim məlumatı bu kompüterə.
Yəni nə mənada yönəldirəm? Yəni mən o onu sorğunu idarə edirəm və bunun IP-sini bilərək mən ona məlumatlar göndərirəm bu kompüterə ki, bu kompüter ekranında web, məsəl üçün browserında həmin website açılsın. Okay? Yəni bizdə artıq bu Google serverinin IP-si var. Okay, fikir verdiniz necə proses necə gedir? Ona görə Wireshark məsləhət görürəm mütləq bu laboratoriyada Wireshark proqramını istifadə edin. Çox gözəl proqramdır. Görürsünüz siz bunu filtrasiya edə bilirsiniz, hər şeyi görə bilirsiniz. Və salam, təşəkkür edirəm sizə. Sağ olun.